Hansısa ölkənin küçələrində onların sayı nə qədər çoxdursa, həmin ölkənin hökuməti bir o qədər, necə deyimiz sizə, bir o qədər qeyri-müdrikdir. Ölkəni deyə bilmərik, amma 250 plusda onların sayı az olmayıb. Misiromaniyanın mental fəsadlarını bir kənara qoyub, gəlin onun çax-çıxına baxaq. Bütün dünya Misirin keçmiş öndərinin bank hesablarını dondurur. Azərbaycanda isə hələ də Hüsnü Mübarəyin xərcini çəkirlər. Bax, buna deyirlər etibar. Bu günlərdə Xırdalandakı kürsüsündə özünü hələ də məğrur tutan Hüsnü müəllimin ətrafında böyük bir mühafizə dəstəsi gördük. Azından 15 polis nəfəri saydıq. Bu qədər canlı qüvvəni polislərin orta maaşına vuranda məlum olur ki, mübarəyə olan sədaqət Azərbaycan xalqına gündə təqribən 1400 manata başa gəlir. Böyük pul deyil əlbəttə, amma bu xərcləri ayla hesablasan 45 min manat eləyir. Bir ildə isə Azərbaycanın mübarək xərci yarımca milyon manata çevrilir. Kiməsə çox görünə bilər, amma unutmayın ki, Azərbaycan hökuməti pula pul demir, neft gəlirləri deyil. İndi də polisin fotosuna. Polis və kamera deyəndə adamın fikrinə başqa bir kamera gəlir. Fikirləşirsən ki, adamın şəklini çəkirlərsə, ancaq belə çəkə bilərlər. Yanılırsınız, gəlin hər şeyi ağ-qara baxmaqdan əl çəkək. Bu da Alman polisinin çəkdiyi. Necə deyərlər, şirkət süpürkə toxunur. Prodüserimiz miting modabazları haqqında video klip hazırlayıb. Gəlin ona baxaq. Çıxdı gün gül oyandı, hər tərəf hal boyandı. Dərdindən neçə ağlar yanar, o da qaladı. Mən güləm gülüm, belə heç zaman solmaz. Mənim kimi gözəlik, belə sevmək olmaz. Dağlarda qar sevərlər, ağacda bar sevərlər. Özünə çox güvənə, üstünə gəl sevərlər. Mən güləm gülüzüm, belə hiç zaman olmaz. Mənim kimi gözəlim, belə sevməmək olmaz. Dağdaşın mən aşmıram, küsmüşəm, barışmıram. Hamıdan göy çəkmələm, lakin heç danışmıram. Mən güləm gülüzüm, belə heç zaman olmaz. Mənim kimi gözəlim, belə sevməmək olmaz. Dünyada ən çox danışılan dil Çin dilidir. Ən çox əzablara məruz qalan dil isə ingilis dilidir. Gəlin, baxaq görək, futbol üzrə Avropa çempionatına hazırlaşan Ukrayna polisi bu biçarə lingvisi məhsulun başına hansı oyunlar açır? I need your help. What is happening to you? My cash box is stolen. Where are you? On what street? Number of the house? I am on the... Володимирська стріт. Тут палити не дозволяється. Smoking is not allowed in the underground bus trolleybus tram. Azərbaycanda narkoloji vəziyyət azğınlıq həddinə çataraq ölkənin analogiya əmsalını təhlükə altına alıb. Amma narahat olmayın. Narkomanlar nə qədər həyatsız olsa da, polis onlardan da güclüdür. Bu günlərdə xaşxaş plantasiyalarının Kür çay sularına qərq olmasından qəzəblənən Sabirabad narkomanları aranı qatmaq istəyib. Amma fədakar polis bu nəşə alverçilərini zərərsizləşdirib. Politologlar ha dəridən qabıqdan çıxırlar, amma Azərbaycan cəmiyyətinin düsturunu tapa bilmirlər. İdarə olunan demokratiya, demokratiya olunan avtokratiya, avtokratiya olunan anarxiya, anarxiya olunan monarxiya. Buna nə adı qoyursan qoy, məğzi gəlib dirənir bircə adama. O həm parlamentdir, həm prokuratura, həm ədliyə, həm də məhkəmə. Necə deyərlər? Həq mənəm, həq məndədir. Baş başa! Bir dəqiqə. Sən özündən üç dəfə böyüyün başına qışqır. Sən elə ömür boyu böyünə böyünə qalarsın. İnanmırsan? Götür bunu. Sən mənim yanma, mən polis rəisə rəisim olayım. Mən sizə xahiş edirəm. İşə düzələndən sonra bu dövlət sənə çörək verəcək. Mən o dövlət dəstəkləyəcə. Dövlətdə haçan azadlıq, demokratiya, bərqan olsa, mən ürəyim həmin var. Onu görməm sən. Mən onu götür apar. Azərbaycan polisi tam qanuni şəkildə, özünə deyərəm, çox humanist şəkildə bunların qeyri-qanuni hərəkətlərini qarşılaşdırsın. Gəlin mübarək.
mübariz tiçerin dediklerine kuvvet, Bakı polisinin ilgili sayağı iş metoduna yakından baxaq. Evet, cemaati görünə günə qoyurlar, ey bir. Nə sözümüz deməyə ixtiyarımız çatmır bizi? Yoxsa ağzımıza su alıb da mummalıyıq da danışmaq olmaz. Başıma qapaz da vursa, ağzımı yum, danışma. Mən nə eləyəcəm, eləyəcəm, sən kəs səsini danışma. Niyə? Niyə haqqı talı mənə dil verib, ağzımı açım, deyim verib? Yoxsa bu dünyada, bu dövlətdə düşünən insanlara yer yoxdur, həmi? Qaçaq gedək ha. Həmin gün polis müxalifətin belə darmadağıdıcı 100-ə yaxın üzvünü saxladı. Sonradan Daxili İşlər Nazirliyi bəyanat verdi ki, ay haray, müxalifət bizi qırıb tökdü. Təəccüblənməyin, olur belə şeylər. Baxın və çörəyi doyunca qulağınıza yiyin. 76, Pide Montaño, uy, manotazo de Carrasco, poca vez he visto en el fútbol. Esto, pero es de loco. Jurnalistlər Amanda və Silyan döyülməsini araşdıran müstəntiqlər xuliqanların fotorobotunu düzəldiblər. Jurnalistlər deyəndə ki, verin fotorobotu çap edək. Bəlkə kimsə tanıdı, polisə məlumat verdi. Cavab nə olsa yaxşıdır. Bu, istintaq sirridir. Ona görə də biz fotorobotun fotorobotunu hazırladıq. Odu? Yox. Odu? Yox. Odu? A bu da dair. Odu? Ha, odu. Bu yaxınlarda yol polisi Bakıda hərəkətin intellektual idarə etmə sistemini tətbiq edib. Gördüyünüz kimi sistem yağ kimi işləyir. İndi polis yerindən tərpənmədən hərəkəti idarə edə bilir. Buranı bıraklar, bu kamaz qanmadı burası. Kamaz qanmadı, hara girmiz ha? Hara girmiz ha, O boyda heyvanla. Elin qolu heyvan deyil başında. Necə deyərlər, intellekt görmək istəyən Azərbaycana gəlsin. Salam, mənim adım da özümdə İldırımdır. Məncə bizim polis biraz ləngdir, mənim kimlərinə ehtiyac var. Ərzə yazdım ki, məni çevik polis alayına işə götürsünlər. Zadam, adı nədir onun, çevikəm daha. Üstəlik, mənə formazat da lazım deyil. Özümün bronjiletim də var. Amma neynirsən, dedilər yox, boş yerimiz yoxdur. İndi futbol poliyasında Bert Fox'u gözləyirəm ki, deyirəm bəlkə məni mərkəsi hücumçusu qoydu. Nədir, millidə məndən bərk qaçan var, mənə İldırım deyirlər, qaqa. Əgər Bakı küçəsində 3 nəfər bir nəfəri maşına basırsa, fikirləşəcəksən ki, polislər vətəndaşı həbs edirlər. Tələsmin, 250 plusə göndərilən bu videoda hər şey əksinədir. Demokratik Azərbaycan pluralistik cəmiyyətdir. Prezident fərmanı ilə xüsusi statuslu polis işçilərinin maaşı 30% artırıldı. Bizə yazıb soruşurlar ki, xüsusi statuslu polis nə deməkdir? İzah edirik. Xiyarın yarısını belənçinə doğra, o biri yarısını isə belənçinə, uzununa, 4 dilimə böl. Siz polis işçisisiniz? Hə, hardan bildin? Heç, əynivizdə polis forması var. Vallah, bu qərbin Azərbaycana sevgisi artdıqca adamın müxalifətə nifrəti də böyüyür. Vur onu, görmürsən bu inkişafı? Al, gəldi sənə, hə, hə, birini də vur. Ay, sənin qadan alın, birini də vur. Bax, belə, birini də. Ay, babam rəhmətlik. Bugün Facebookda hara getsən, elə hey sual edirlər ki, bu işlərin axırı necə olacaq? Bu işlərin axırını bilmirik, amma 250 plusun bugünkü buraxılışın axırı belədir. Geriyə, Kitab oxumaq ölkənin sağlamlığına ziyandır. Günün gün orta çağı bir qrup destruktiv gənc Bakının mərkəzinə toplaşaraq cəmaatın gözü qarşısında ifadəyə görə üzr istəyirəm, kitab oxumağa cəhd göstərib. Gənclərin bu nalayiq hərəkəti Bakı sakinlərinin əsaslı narazılığına səbəb olub. Azyaşlı uşaqlara və qadınlara məhəl qoymayan gənclər abırsızcasına gözlərini kitab səhifələrinə zilləyir, bəziləri isə azğınlaşaraq kitabları səhifədən səhifəyə yərəkləməkdən belə çəkinməyiblər. Onlar başa düşmək istəmirdilər ki, əlifbanın funksiyası ancaq rəsmi qəzetlərin oxunmasını nəzərdə tutur. Hər hansı digər səpkili mətnlərin oxunuşu üçün Bakı şəhər icra hakimiyyətindən xüsusi razılıq alınmalıdır. Ərazidə bibliografik asayişi qoruyan polis əməkdaşları gəncləri dilə tutmağa çalışıb. Deyirəm də sən. Qulağımı nəkələ uğraşırsınız?
Müəyyən məqamda polis hətta müqavimət göstərməyə məcbur olub. Gənclərdən biri sağ yanağı ilə polis nəfərinin ovcunun içinə güclü zərbə vurub. Lakin təmkin nümayiş etdirən polis əməkdaşları hadisə yerinə özünü çatdıran digər həmkarları ilə vəziyyəti zərərsizləşdiriblər. Gənclərə izah olunub ki, ölkə rəhbərliyi bütün vətəndaşların yerinə düşünmək kimi ağır işi öz boynuna götürüb. Bununla da sadə vətəndaşları fikirləşmək, digər zərərli intellektual qayğılardan azad edib. Səylərinin əbəs olduğunu başa düşən gənclər polisin iradəsi qarşısında tab gətirməyərək dağılışmağa məcbur olublar. Vəziyyət o zaman fırıq deyil ki, suallara cavab tapılmır. Vəziyyət o zaman fırıqdır ki, heç kim bilmir nə soruşsun. Bu fırıq vəziyyətdən qurtuluşun isə ancaq bir yolu var. Vüsalə Əlibəyli. Onun sualları da var, suallara cavabları da. Sözlə demədiyini isə. Deyirlər ki, italyanın əllərini qandala nitqini itirəcək. İngilizlər buna body language deyir, yəni əl-qolla danışmaq. Məsələn, bir var mən sizə deyirəm səhifəni dəyişmin, bir də var səhifəni dəyişmin. Fərqi hiss etdiniz? Bilirsiniz, indi Facebookda tenis necə oynayırlar? Bax, belə. Xeyr dua almadan nətər təşəkkür eləsinlər. Necəsini göstəririk. Əlini buradan götürüb, bura qoyursan. Hə! Bizim prodüser deyir ki, burada veriliş bitdi. Bu elə bir nadir məsələdir ki, Allahdan gizli olmasa da bəndədən gizli saxlanır. Pərdəni gözünüzdə çəkin, həmin evlilikin görüntülərindən bir də baxaq. İndiyə qədər dünya aviasiya praktikasında müştərilərə ya operatorlar, ya da ki, adamlar xidmət edirdi. Odur ki, Azərbaycanın təcrübəsinin uğuruna yalnız ümid etməyimiz qalır. Vüsalə sağ... Yuri müəllim Gagarin ilk insan bəndəsidir ki, kosmosa çıxdı. Bu tarixi hadisədən 50 il keçəndən sonra 250 plus da qərara gəldi ki, kosmosa çıxan ilk veriliş olsun. Payexali! Növbəti sürətimiz... Sonra sənin maaşındır, say, sorum demək üstündən götürmüşəm. Cavanşir, nə danışırsan? Ölkədə korrupsiya ilə ölüm-dirim mübarizəsi gedir. Bu konvertdəki də yəqin maaş deyil. Elədir? Aa, bu nədir? Vağzala yay gəlib. Hə, bu rəsmi xəbərlərdir. Rəsmi? Hə də, Azərbaycanın icra başçılarıdır. Prezident dəyişdirir özü üçün. Fikir vermə, qoy fırlansınlar. Bu qədər. Hə, bu 250 plusun Facebook səhifəsindəndir. 24 saatlıq növbəçiliyimiz var orada. Loru müəllim, Mimi, Blokker hamımız oradayıb. Yeləsib, qost tökülüb orada. Like. İran ordusu baş qərargahının sədri Azərbaycana ürək sözlərini deyəndən sonra Azərbaycan İrana nota verib. Nota da deyilir. Daha nə deyim ki? Gəldi möhtərəm 2012. Sayalı olsun. Gedək qarşılayaq. Yeni iliniz mübarək. Unutmayın ki, yeni ildə də davam edir 250. Daha ağır, daha kəskin.